Azərxalça Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədrinin qanunsuz əməlləri ifşa edilib. Bu barədə Baş Prokurorluğun mətbuat xidmətindən məlumat verilir. Bildirilir ki, Azərxalça Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədr vəzifəsində işləmiş Muradov Vidadi Aydınoğlunun qanunsuz əməlləri ilə əlaqədar Baş Prokurorluğa daxil olmuş materiallar əsasında aparılmış araşdırma nəticəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlamışdı. Aparılmış istintaq tədbirləri ilə Vidadi Muradovun qeyd olunan vəzifədə işləyərkən 9 dekabr 2016-cı il tarixindən 31 dekabr 2019-cu il tarixinə dək olan müddətdə digər şəxslərlə qabaqcadan əlbir olaraq Azərxalça Açıq Səhmdar Cəmiyyətinə məxsus xalça istehsalı üçün nəzərdə tutulan ipin formal müqavilələrinin bağlanması yolu ilə alqı-satqısı məqsədi ilə bir neçə hüquqi şəxsə məxsus bank hesablarına ümumilikdə 3 milyon 435 min manat məbləğində pul vəsaitinin köçürülməsinə və həmin məbləğin 1 milyon 149 min manat olan hissəsinin nağdlaşdırılmaqla mənimsənilməsinə əsaslı şübhələr yaranmışdı. Bundan başqa Vidadi Muradovun 20 dekabr 2017-ci il tarixindən 18 fevral 2019-cu il tarixinə dək olan müddətdə cəmiyyətə məxsus müxtəlif ölçülü xalçaların təsisçisi olduğu Azər İlmə MMC ucuz qiymətə satılmasına nail olmaqla 339.427 manat məbləğində əmlak mənimsəyib. 9 yanvar 2021-ci il tarixində Muradov Vidadi Aydınoğlunu Azərbaycan Respublikası Cinayət Məcəlləsinin mənimsəmə xüsusilə külli miqdarda ziyan vurmaqla törədildiyidə, vəzifə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduqda və vəzifə səhvkarlığı maddələri ilə ittiham elan edilmiş rayon məhkəməsinin qərarı ilə barəsində həbs qət imkan tədbiri seçilmişdi. Hazırda Azərxalça Açıq Səhmdar Cəmiyyətinin vəzifəli şəxsləri tərəfindən törədilmiş digər cinayətlərdə hər hansı formada iştirak etmiş şəxslərin müəyyənləşdirilməsi, habelə cəmiyyətə dəymiş maddi ziyanın ödənilməsi istiqamətində Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən əməliyyat istintaq tədbirləri davam etdirilir. Qeyd edək ki, bugün həbs edilən Azərxalça Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətinin sədrinin oğlu hal-hazırda Bakı şəhəri Səbaya rayonu polis idarəsində rəis vəzifəsində çalışır.